Dəyərli müştərilərimiz, Xəzər rayon Binə qəsəbəsi Safxoz ərazisi 2 sot yarımın içərisində, 2.5 sotun içərisində qazı işığı şəxsi tikili bir ev, 4 otaqlı ev. Düşmə variantlı dəyərli müştərilərimiz. Qabaqcadan deyirəm, 39 min manat qazı işığı, suyuna qədər gördüyünüz kimi həyətdə hamısı var. Evimiz 5 daş kürsüdədir. Evimizin bax bu hissədən zabor çəkiləcək, 2 sot yarım torpağın içərisindədir. Yenə deyirəm, qazı işığı hər bir kommunalı qaydasındadır. Kondisionerinə qədər evimizin qalacaq. Bax, geniş bir mətbəx hissəsi. Mətbəxi bir 6-nın 4-ə geniş bir mətbəx hissəsi. Burada koridor kimi görürsünüz, oturmağa bir yer. Burada geniş bir yataq otağı. İkinci bir yataq otağı. Yüngül təmirə ehtiyacı var. Evimizin burada üçüncü bir yataq otağı dəyərli müştərilərimiz. Burada da nəzərdə tutulub, qapının yeri gördüyünüz kimi var. Dördüncü otaq təmirsizdir. Təmirsizdir və sanitar. Gördüyünüz kimi bütün aksesuar daxil, bütün sanitarı dəyərli müştərilərimiz. Bu evimiz həqiqətən düşmə variantdır. 39 min manat. Reallıqda qəşəng bir endirim olunacaq. Geniş bir evdir. Bir 100 kvadratdan yuxarı genişliyi var. 2 sot yarımdadır. Qazı işığı, suyu hər bir kommunalı qaydasındadır. 190 nömrəli marşrutun yolundadır. Ələkbər inşaatından 100-150 metrə məsafəsi var. Sağ olun, var olun.